19 aprel cümə günüdür. Saatlar 10 tamam. Salam Baku efirdədir. Sabahınız xeyir, gününüz uğurlu olsun. Mən İslam Qədirli, dünya və ölkə gündəmindən o cümlədən ən son ən yeni informasiyalardan danışacağıq. Gözünüz və diqqətiniz bizdə olsun. Qarabağda yeni dövr başlayır. Əziz tamaşaçılar, Zaxarovadan İrəvana mesaj var. İsrail İranın obyektlərinə zərbə endirdi, lakin İranın nüvə obyektlərini hədəf almadığını bildirdi. Vəziyyət nə yerdədir? Bir qədər sonra detallı danışacağıq. Ukrayna ilin sonuna qədər məğlub ola bilərmi? Bu barədə də ətraflı müzakirələrimiz və şərhlərimiz olacaq. Zelenskiyə sui-qəst hazırlayan şəxs tutulub, əziz tamaşaçılar. Bu və daha artığı az sonra. Gəlin başlayaq. 2020-ci ilin sentyabrında başlayan və cəmi 44 gün davam edən 2-ci Qarabağ müharibəsində Azərbaycanın qazandığı zəfər Ermənistan hakimiyyətinin kapitulyasiya aktı imzalaması ilə nəticələndi. Noyabrın 10-da Prezident İlham Əliyev, Ermənistanın baş naziri Nikol Paşinyan və Rusiya Prezidenti Vladimir Putin tərəfindən üçtərəfli bəyanat imzalandı. Bəyannamənin 3-cü bəndinə əsasən, Rusiya sülh məramlılarının 2025-ci ilə qədər bölgədə yerləşdirilməsi nəzərdə tutulurdu. Lakin, sülh məramlıların bölgədəki fəaliyyətinin müvəqqəti olduğunu sənəddə qeyd edilməsi və ölkə suverenliyinin bərpası prosesinin məntiqi sona çatdırılması Azərbaycan Prezidentinin qətiyyətli siyasətini bir daha nümayiş etdirdi. Çünki məhz bu qətiyyət nəticəsində fəaliyyət müddəti tam başa çatmamış artıq sülh məramlı kontingentin ərazilərimizdən çıxarılmasına başlanıldı. İzləyək. Rus barış gücünün bölgədə kalma gərəkçəsinin hukuki səbəbləri ortadan kalkmış oldu. Buna rağmen Azərbaycan zamana yayaraq bu Rus askerlərinin bölgədən çəkilməsiyle ilgili beklentilərini yavaş yavaş deklar etdi. Tabi burada Türkiye'nin de Azerbaycan'a vermiş olduğu destek son derece önemli. Dağlık Karabağ diye bir mevhumun olmadığı, artık buranın tamamen Azerbaycan toprağı olduğu ve Azerbaycan kendi topraklarında yabancı bir askeri unsurun bulunmasına müsaade etmeyeceği gerçeğinden hareketle Ruslar özellikle Ukrayna krizinde bekledikleri sonucu alamayıp daha fazla sosyal, siyasi, ekonomik ve askeri krizle karşı karşıya kalmasını mütakip İster istemez Güney Kafkasya'daki askeri varlığını, Azerbaycan'daki askeri varlığının hukuki statüsü kalktığı için tasfiye etmek süreci başlamış oldu. Lakin buna baxmayaraq, sülh məramlıların ərazilərimizdən çıxarılması Azərbaycanla Rusiya arasında münasibətləri zəiflədən yox əksinə daha da gücləndirən faktordur. Çünki iki ölkə arasındakı iki tərəfli dostluq münasibətləri bundan sonra daha da möhkəmlənəcək. Artıq Qarabağ mövzusu bağlanıb və münasibətlər də problemli məsələlər olmadan yeni inkişaf mərhələsinə qədəm qoymağı vəd edir. İzləyirik. Azərbaycan və Rusiya arasında olan müttəfiqlik qarşılıqlı fəaliyyəti haqqında bəyannamə və digər çoxsaylı sənədlər həm də ikitərəfli münasibətlərdə dialoqu bir qədər də möhkəmləndirmişdi və məsələ liderlər arasında keçirilmiş danışığın nəticəsi olaraq sülh məramlıların bölgəni tərk etməsi haqqında qərar qəbul olundu. Bu, Azərbaycan liderinin həm də burada müdrikliyi, siyasi səriştəsi və diplomatik məharətinin bir nəticəsidir və Azərbaycan öz milli maraqlarını və dövlət maraqlarını üstün tutduğunu öz əməli davranışı ilə sübut elədi. Azərbaycan-Rusiya əlaqələrinin inkişafı həm də iki ölkə liderinin yaxın dostluq münasibətlərindən qaynaqlanır. Əlaqələrin inkişafına güclü təkan verir. Azərbaycan isə ümumiyyətlə özünün əməkdaşlıq siyasətində qonşu ölkələrlə münasibətlərin inkişafına xüsusi diqqət yetirir. Qonşu ölkələr demişkən, əziz tamaşaçılar, Ermənistanın qarşısında Qərbin konkret tələbləri var. Bunlar hamısı Rusiyaya qarşı yönəlib. Kremldən belə bir açıqlama gəlib. Xarici İşlər Nazirliyinin sözçüsü Mariya Zaxarova bütün planların Brüsseldə müzakirə olunduğuna da şübhə etmir. Çünki o deyib ki, əgər ortada bu görüşün təfərrüatını əks etdirən hansısa sənəddə bu barədə bəndlər olsa, təəccüblənməzlər. Ona görə də rəsmi İrəvana yaxşı düşünmək üçün bir daha xəbərdarlıq edilir. İzləyək. Вы знаете,
знаете, ну, некие, как вы сказали, материалы или сведения. Aydın məsələdir ki, Vaşinqton və Brüsseldə Rusiya və Ermənistan arasında tam təhlükəsizlik, həm də iqtisadiyyat sahəsində bütün əlaqələri pozmaq, eləcə də kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı və Avrasiya İqtisadi Birliyinin mexanizmlərini korlamaq məqsədi qoyulub. Qərb ölkələri Cənubi Qafqazda yaxın qonşuların arasını vurmağa çalışır və burada Ermənistan Cənubi Qafqazda vəziyyəti gərginləşdirmək üçün Amerika Birləşmiş Ştatları və Avropa İttifaqının sadəcə alətidir. Brüssel görüşündə Avropa İttifaqı Amerika Birləşmiş Ştatları və Ermənistan arasında qəbul edilmiş sənədə gəldiyi də demək istəyirəm ki, sənəddə Rusiya türk məramlılarının Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı və NATO mütəxəssisləri ilə əvəz olunması Amerikalıların və İttifaqın Ermənistan sərhəddində Azərbaycan və İrana qarşı pozucu fəaliyyətinin genişləndirilməsi, eləcə də Ermənistanın kritik əhəmiyyət kəsb edən infrastruktur və enerji sisteminin təkrar yönləndirilməsi nəzərdə tutulursa, buna təəccüblənmərik. Həqiqətən, Amerika Birləşmiş Ştatları və Avropa İttifaqı nümayəndələri aktiv şəkildə bu fikirləri İrəvana təlqin ediblər. Ermənistana ancaq Cənubi Qafqazda Qərbin aləti rolu verilib. Qərb Cənubi Qafqazda yeni münaqişə ocağı yaratmaq istəyir, çünki onlar ancaq bunu etməyi bacarırlar. Qərb Ermənistanı milli olan hər şeydən məhrum etmək istəyir. Məqsədlərinə çatandan sonra isə Ermənistanı meydanda tək qoyacaqlar, necə ki başqa ölkələrdə bunu ediblər. В том числе на постсоветском пространстве Западники, потом, наигравшись во все это, Армению бросят. Əziz tamaşaçılar, Rusiya sülh məramlılarının Qarabağı tərk etməsi barədə çox maraqlı bir şərh təqdim edəcəm indi sizə. Bu prosesdə, yəni Rusiya sülh məramlılarının Qarabağı tərk etməsində ermənilərin də dırnaqarası rolu var. Rusiyalı politoloq Bogdan Bespalko bu məsələni geniş şərh edib. O deyir ki, ermənilər həm rəsmi Moskvadan, həm də sülh məramlı kontingentdən mümkün olmayan nələri istəyirdilər. Sanki bunu tələb şəklində ifadə edirdilər. Politoloq eyni zamanda Rus hərbçilərə qarşı xoşa gəlməz ifadələr də işlədildiyini deyib. İzləyək. Rusiyalı sülh məramlı kontingentin Azərbaycan, yəni Qarabağ ərazisindən çıxarılması Rusiya və Ermənistan münasibətlərinin nəticəsi kimi də qiymətləndirilə bilər. Bu fikrə gəlməkdə iki əsasım var. Birincisi, ona görə ki, artıq Qarabağ iqtisadi zonasında ermənilər yoxdur, onlar İrəvana köçürülüb. İkincisi isə ermənilərin Rusiya və hərbçilərə qarşı tətbiq etdiyi sərt qaydalar, lazımsız ifadələr aradakı münasibətlərə pis təsir elədi. Ermənistan hakimiyyəti Rusiyadan, xüsusilə sözü gedən ərazidə xidməti borcunu yerinə yetirən hərbçilərdən mümkünsüz istəklərinin həyata keçirilməsini istəyirdi. Məsələn, Azərbaycan tərəfi ilə münaqişədə bizi dəstəkləyin. Azərbaycanlılara qarşı müharibədə iştirak edin. Bu absurd istəklər fonunda gəlin nəzərə alaq ki, Ermənistan özü belə qondarma rejimi heç tanımırdı. Belə olan halda niyə reallaşmayacaq istəkləri var idi? Qeyd edeyim ki, Ermənistanla Rusiya arasında münasibətlərin pisləşməsində Qərbin əli və müstəsna rolu var. Baş verənlərin fonunda Ermənistan ərazisindən və 102-ci hərbi gümrü bazasından ümumiyyətlə rusların sıxışdırılıb çıxarılmasını istisna eləmirəm. Belə halın baş verməməsi üçün Ermənistanın KTMT-də qalmasını təmin eləmək lazımdır. Amma onlar israrla çıxmaq istəsələr, düşünmürəm ki, kimsə onları məcburən saxlasın. Направленных на выход Армении из ОДКБ и ЕАС. Если это произойдет, ну что ж, тогда очевидно, что российские войска покинут территорию Армении. Davam edirik. Azərbaycan qeyri-hökumət təşkilatları, Qarabağ və Şərqi Zəngəzur sakinləri Norveç Nobel Komitəsinə açıq məktub ünvanlayıb. Sənədi 206 ictimai birlik nümayəndəsi imzalayıb. Məktubda deyilir ki, Ruben Vardanyanın Nobel sülh mükafatına namizəd kimi irəli sürülməsi barədə mediada yayılmış xəbərlər qəbul edilməzdir. Ruben Vardanyanın həyat və fəaliyyəti Nobel sülh mükafatının rəhbər tutduğu ideya və dəyərlərə təhqir səciyyəsi daşıyır. Nobel sülh mükafatı ilə adının yanaşı çəkilməsinin özü belə bu ali mükafatın dünyada qəbul edilmiş yüksək nüfuzuna ləkə gətirə, beynəlxalq ictimaiyyəti çaşdıra bilər. Çikli pulların yuyulması ilə sərvət toplamış kriminal ünsür, terrorçuluğu maliyyələşdirən Sima kimi Ruben Vardanyan barədə ağır ittihamlar var. O, Azərbaycanın Ermənistan tərəfindən işğal olunmuş ərazilərində yaradılmış və sonradan özünü buraxmış qondarma separatçı rejimin hərbi xuntanın bir müddət aparıcı rəhbər şəxslərindən biri olub.
2023-cü ilin sentyabrında Azərbaycan Respublikasının hüquq-mühafizə orqanları tərəfindən Qarabağdan qaçmaq istəyərkən saxlanılan Ruben Vardanyanla bağlı bütün cinayət faktları sənəddə yer alıb. Nobel sülh mükafatı özündə Alfred Nobelin təşviq etmək istədiyi sülh, barışıq və beynəlxalq əməkdaşlıq ruhunu təcəssüm etdirir. Biz Norveç Nobel Komitəsini çoxsaylı cinayətlərdə ittiham olunan Ruben Vardanyanla əlaqədar məsələyə yanaşmada Azərbaycan ictimaiyyətinin bu şəxs barədə aydın və qəti mövqeyini nəzərə almağa çağırırıq deyə məktubda bildirilir. Məktubu Böyük Britaniya, İsveç, Almanya və digər ölkələri təmsil edən 22 Avropalı deputat da imzalayıb əsnamışlaşmaq. Bax belə, verilişimizin bu yerində biz dünya gündəmi ilə davam edəcək. Əlbəttə ki, ötən axşam xəbərlər, hadisələr biraz qarışdı. Biz İran və İsrail arasında vəziyyətin nə yerdə olacağı barədə danışırdıq ki, yəni İsrailin cavab zərbəsi olub-olmayacağı barədə və İranın İsfahan şəhərindəki hava limanı ərazisində hərbi hava qüvvələrinin 8-ci bazasının ərazisində 3 güclü partlayış səsi eşidildi. Ölkənin kütləvi informasiya vasitələrinin məlumatına görə hava hücumundan müdafiə qüvvələri İsfahan ərazisində bir neçə dron vurub. ABC telekanalı isə 2 Birləşmiş Ştatlar rəsmisinə istinadən hücumun İsrail ərazisindən edildiyini bildirib. Ölkənin bir sıra əyalətlərində hava hücumundan müdafiə işə düşüb. Tehran, İsfahan və Şiraz üzərindən avia reyslər bir müddətə təxirə salındığı bildirilirdi ki, hazır ki, indiki saatlarda bu reyslərin bərpa olunduğu da bildirilir əziz tamaşaçılar, indiki saatlara gələn məlumata görə. İsrail isə Amerika Birləşmiş Ştatlarına İranın nüvə obyektlərini hədəf almadığını bildirib. Bu barədə CNN yüksək rütbəli Birləşmiş Ştatlar rəsmisinə istinadən məlumat yayıb. CNN həmçinin Birləşmiş Ştatlar rəsmisinə istinadən bildirib ki, İranda baş verən partlayışlar həftə sonu İranın hücumlarına İsrailin cavabıdır. Rəsmi əlavə edib ki, İsrailin zərbələri məhdud xarakter daşıyır və mülkü və nüvə obyektlərini yox, İranın hərbi obyektlərini hədəfə alıb. Bu barədə qonağımız var, əziz tamaşaçılar. İsrailin İranın obyektlərinə zərbə endirməsi və bu məsələnin, bu prosesin bundan sonra nə formada davam edə biləcəyi ehtimalları üzərinə politoloq Zaur İbrahimli ilə həmsöhbət olacaq. Zaur müəllim, xoş gördük, sabahınız xeyir. Xoş gördük, sabahınız xeyir. Təşəkkür edirik dəvətimizi qəbul etdiyiniz üçün. Zaur müəllim, bir müddət ki gözləyirdik İsrail İrana cavab verəcəyimi və s. Daxildə bir şura yaradılmışdı, müzakirələr gedirdi və cavabın bu formada olduğunu biz gördük. Sizcə necə davam eləyə bilərmi bundan sonrası da, yoxsa İranın hər zamanki kimi, belə desək, nisbətən geri addım atacağı, nisbətən sakit mövqeyə sərgiləneceği gözlənir? Buyurun. Əslində, hər iki tərəf sakit mövqe sərgiləyir. Yəni, aprelin 1-i İsrail Suriyadakı konsulluq binasına zərbə indirdi. Arxasınca 19 gün sonra İran zərbə indirdi. İndi növbə İsrailindir. Yəqin ki, növbə İran olacaq. Yox, mən cümlə edirəm ki, İran məhdud sayda da olsa İsfahana hücumu cavabı verəcək. Lakin biz biraz kökünə baxsaq, artıq bütün siyasi təhlilçilər bu zərbələri hərbi aksiya kimi deyil, siyasi aksiya kimi qiymətləndirir. Və mən bu aksiyaları vizual hücum adlandırdım. Yəni, hər şey görüntüyə saxlanıb və realında hərbi mahiyyət daşımır. Yəni, nə İranın zərbələri İsrailin hərbi potensialını əhəmiyyətli dərəcədə və yaxud bu və ya digər formada zədələyər, ziyan vura bilir. Və yaxud əksinə, həmçinin İsrailin də zərbələri nə İranın proksi potensialını, nə də hərbi potensialını az-çox, yəni qismən də olsa, yaralaya bilər. Yəni, bunlar vizual müharibələrdir. Lakin biz bunun kökünə baxaq. Kökü bundan ibarət ki, hal-hazırda biz bilirik ki, Fələstinlə, Həmasla müharibə İsraildə bir mənalı qarşılanmır. Netanyahu hökumətinə, hakimiyyətinin daxilində ciddi etirazlar var və hal-hazırda Netanyahu hökuməti var gücü ilə İranı mübarizəyə cəlb etmək və bununla da bu müharibəni legitimləşdirməyə çalışır. Və dünən də təsadüfən deyib ki, biz milli həmrəliyə nail olmalıyıq, bu bizim üçün mövcudluq müharibəsidir və s. Yəni, Fələstin müstəvisində, Həmas müstəvisində biz İsrailin strateji qələbə qazandığını söyləyə bilməliyik. Əlbəttə, taktiki qurumlar var, lakin bu strateji qələbə deyil və dünyada da görürsünüz, asda-asda İsrailə, anti-İsrailə qədriyyəsi yaranır və BMT-də özünü çox açıq şəkildə göstərir və ABŞ bütün səylərlə İsraili qoruyur, lakin bu əbədi davam edə bilməz. Bu öz yerində. Lakin İranla üz-üzə qalanda artıq vəziyyət dəyişir. Bütün İsrail cəmiyyəti bunda həmrəyidir. Yəni, Netanyahu üçün legitimli mənbəyidir bu zərbələr və bu cür vizual müharibə. Eyni ilə də güzgəşçisi effekti biz İran siyasi elitasına deyə bilərik. İran bununla həm müsəlman ölkələrində özünün nüfuzu qazanmağa çalışır, yəni Fələstinin əsas müdafiəçisi kimi.
Həmçinin ümumiyyətlə İsraili birisi dövlət kimi qəbul etmir, həm öz ideologiyasını sadiqliyini nümayiş etdirir və eyni zamanda körfəz ölkələrində sanki təzyiq altında saxlayır. Həm də bütün İslam dünyası üçün sanki özlərinə məxsus mesajlar verirlər və öz müsbət reputasiyalarını yaradırlar. Çox üzr istəyirəm, İran olsun da bunu axırıncı hücumunda da müəyyən qədər bir uza verdi biz. Bir çox şəhərlərdə də bunu gördük ki, şov xarakteri daşıdığı... Şov xarakteri daşıdı, yəni açığı deyək, bu məncə bu təzə terminlə ifadə olunmalıdır, vizual. Bəli. Yəni proksi vizual, yəni görünən, heç bir, sırf görüntü üçün olan vizual. Mən düşünürəm ki, bizim gətirdiyimiz termin olacaq. Vizual müharibə, vizual hücum və yəqin ki, bu bir müddət davam edəcək. O vaxta qədər ki, hal-hazırda Fələstin-İsrail münaqişəsi ilə bağlı konkret siyasi qərarlar qəbul olunmayacaq və biz güman edirik ki, bu il ərzində hələlik bu münaqişə bu formada davam edəcək. Çünki bu münaqişə üçün siyasi həll tapmaq imkanında olan ölkə ABŞ seçki prosesinə qədəm qoyacaq. Orada kifayət qədər bu məsələyə diqqət ayıra bilmirlər. Yəni siz hərbi müstəvidə region üçün bir təhlükə görmürsünüz bu məsələdə? Yox, lokal, mən düşünürəm ki, bu lokal olacaq, çünki böyük müharibə heç kim hazır deyil. Xüsusən böyük təsir olan Çin regionu bu müharibə hazır deyil. Çünki axırıncı Alman baş nazirinin Çinə səfərində Çin 4 şərt irəli sürdü Ukrayna hadisələrini. O 4-ü də o idi ki, biz lokallaşdırmalıyıq. İlk 2 şərt o idi ki, buna kənar qüvvələr qarışmamalı, o lokal məcrada davam etməlidir. Dünya hazırda belə bir böyük regional konfliktdə, həmçinin biraz daha böyük miqyasda hərbi lazım deyil. Çünki dünyada buna hazır deyirlər və kiçik münaqişələr də göstərdi ki, dünya necə bir-birindən asılıdır. Bu baxımdan hesab edirəm ki, Ukrayna-Fələstin iki müharibə bir yanaşı, üçüncü əlavə bu lokal, digər lokal konflikt, əlbəttə bu çox acı nəticələrə səbəb olur. Həm də açığı hiss olunur ki, bu münaqişələrin sahib artdıqca, miqyas böyüdükcə artıq xaotik olacaq və domino effekti verəcək. Onda artıq hətta iri ölkələr belə bunu qabağın ala bilməyəcəklər. Bu baxımdan mən düşünürəm ki, İranı da bu münaqişəyə cəlb etməklə əslində İsrail özü də həm də bir növ nə qədər paradoksal səslənsə də sülh axtarır. Yəni, daha böyük masa qurulsun və İsrailin tələbləri daha diqqətlə nəzərə alınsın. Bu baxımda mən yenidən hesab edirəm ki, İran yenidən vizual cavab verəcək bu məsələ ilə bağlı və açıq yoxsa İsraildə də çox qəti şəkildə bəyan edirlər ki, biz nüvə obyektlərinə zərbə endirməmişik bundan bağlı məsələdə. Və ikinci, yəqin ki, İran yenə anonsu eləyəcək bir neçə gündən sonra. Siz bilirsiniz ki, İsrail ən böyük hava hücumundan müdafiə sisteminə malikdir dünyada, ən effektiv və siz bu ölkəyə zərbələrinizi qabaqcadan anons edə bilməzsiniz. Sizin doğrudan da hərbi niyyətiniz varsa, siz bunu heç cür anons eləməməlisiniz, ən azı İsrailə münasibətdə. Yəni, bu baxımdan düşünürəm ki, vizual görüntülərdir və yəqin ki, orta perspektiv hətta bununla müşahidə edəcək. Bu artıq istədiyim dünya, belə deyək, geosiyasi mühitimizdə yeni bir fenomendir. Yəqin ki, biz təhlilçilər hələ bunu araşdıracaq, bu vizual müharibələr, vizual təhdidlər. Bəli, ümumiyyətlə bu cür məsələlərdə, yəni soyuq müharibələr olsun, siyasi müharibələr yaxud informasiya müharibələri olsun, bunlar adətən o qədər belə deyək, sətir altında, o qədər yəni bildirmədən getməlidir, amma çox bir uza verir özünə hazır ki proses. Bu barədə detallı da... Ümumiyyətlə doğru müşahidəniz, doğru müşahidəniz, doğrudan. Yəni bu cür anonslu müharibə, doğrudan da vizual müharibə, sanki anons verilir. Əziz tamaşaçılar, 3 gündən sonra biz İsrailə zərbə endirəcəyik. Hörmətli dünya ictimaiyyəti 2 gündən sonra biz İrana zərbə endirəcəyik. Zaman Hanım, təşəkkür edirik şərhləriniz üçün. Məsələnin davamı barədə növbəti efirlərimizi ümidvaram ki, müzakirə edərik. Əziz tamaşaçılar, mən bir daha xatırladım. Politolog Zuhar İbrahimli idi. İsrail və İran məsələsini müzakirə etmiş olduq. Şərhlər də aydındır. Region üçün hər hansı bir təhlükənin olmadığını ehtimal edir Zuhar müəllim. Biz isə buraxılışımıza dünyanın bir başqa qaynar nöqtəsi ilə Ukrayna ilə davam eləyəcək əziz tamaşaçılar. Ukraynanın ilin sonuna qədər məğlubiyyəti mi proqnozlaşdırılır? Bu barədə də xəbərimiz. Baxın, Birləşmiş Ştatların Mərkəzi Kəşfiyyat İdarəsinin direktoru William Burns Konqres üzvlərinə Ukraynanın Rusiyaya qarşı müharibədə məğlub ola biləcəyi barədə xəbərdarlıq eləyib. Burns bildirib ki, Birləşmiş Ştatların yardımı olmasa, Ukrayna ilin sonuna qədər məğlub ola bilər. O, Konqresi Kiyevə hərbi yardımın ayrılması ilə bağlı qanun layihəsini təsdiq etməyə çağırıb. Hərbi yardımdan əldə ediləcək təkan sayəsində Ukraynalılar 2024-cü ilin sonuna qədər dayanmağa və Putinin zamanın onun tərəfində olduğuna dair təkəbbürünü, inamını məhv etməyə kifayət qədər qadirdir deyə Burns deyib. Bu əlavə edib ki, Konqres yardımı təsdiq etməsə, vəziyyət daha dəhşətli olacaq. Ukraynalıların 2024-cü ilin sonuna qədər döyüş meydanını uduzması və ya heç olmasa Putinin şərtlərini diktə edə biləcəyi bir vəziyyətə gətirməsi çox real riskli deyə Burns xəbərdarlıq edib. Təbii ki, müharibənin bu yerinə qədər bu qədər resurslar ayrılırdı, bu qədər maliyyə, bu qədər silahlar ayrıldı. Demək olar ki, Ukrayna və Ukraynaya yardım edən
digər dövlətlərin də burada resursları xərcləndi və artıq 2 ildir davam edən bir müharibədən sonra burada artıq yardımları səngitmək və davamında Ukraynanın məğlubiyyətinə səbəb olmaq üçün artıq çox gecdir. Çox gecdir, çünki itirilən artıq itirilib, burada qalibiyyətdən başqa variant olmamalıdır. Yəni, belə bir yanaşma daha prioritet götürülməlidir deyə düşünürəm. Və Ukrayna Prezidenti Volodymyr Zelenskiyə növbəti bir sui-qəst cəhdi var. Əziz tamaşaçılar, bilirsiniz, müharibənin əvvəlindən Zelenski və onun komandasına qarşı sui-qəst cəhdlərinin tez-tez xəbərləri yayılır, ələxüsus da qərb mediasında. Və bu dəfə isə bu sui-qəstin təşkilində Rusiya xüsusi xidmət orqanlarına köməkliyi göstərən şəxs Polşada saxlanılıb. Ukrayna Baş Prokurorluğunun məlumatına görə, əməliyyatı Polşanın hüquq-mühafizə orqanları Ukrayna hüquq-mühafizə orqanlarının əməkdaşları ilə birgə həyata keçiriblər. Polşa vətəndaşlarının Rusiya tərəfi ilə əlaqə qurduğu və Rusiya hərbi kəşfiyyatına kömək etməyə hazır olduğunu bildirdiyi dəqiqləşdirilib. Ona deməli, hava limanının təhlükəsizliyi ilə bağlı məlumatların toplanması və ötürülməsi, habelə Zelenskinin Polşaya səfəri zamanı ona sui-qəst cəhdinin hazırlanmasında Moskva xüsusi xidmət orqanlarına yardım etməyi tapşırılıb. Ukrayna prokurorluqları bu barədə aldıqları kəşfiyyat məlumatlarını Varşavadakı həmkarlarına ötürüblər, nəticədə polyak müəyyən edilərək saxlanılıb. O, xarici kəşfiyyat xidmətinin xeyrinə hərəkət etməyə hazır olmaqda ittiham olunub. Hazırda isə təqsirləndirilən şəxs müvəqqəti həbs edilib, istintaq davam edir, əziz tamaşaçılar. Hazırda, əziz tamaşaçılar, Ukraynada vəziyyət gərginləşib, bəli, onsuz da gərgindir, amma daha da bir gərgin hal alıb, vəziyyətin nə yerdə olduğunu, aviazərbələrin hazırda hansı vəziyyətdə olduğu, haralara daha intensiv şəkildə edildiyi əməkdaşımız Mübariz Aslanov tərəfindən an etibarı ilə canlı yayın vasitəsində bizə çatdırılacaq. Diqqət ekrana, Mübariz, sabahınız xeyirli olsun, buyurun. Haradasınız bugün? Eşidək sizdən detallı məlumatları. Sabahınız xeyirli olsun. İslam, bu gecə səhərə qədər paytaxt Kiyevdə daxil olmaqla Ukraynanın mərkəzi və şərqi vilayətləri yenidən hava həyəcan siqnalları ilə dayanmadan müşahidə olunub. Nəticədə səhərə yaxın saatlarda hələ də bəzi vilayətlərdə davam etmək şərti ilə kütləvi hava zərbələri endirilib, hava zərbələri müşahidə olunub. Əsasən bu Xarkov vilayətinə, Dnepropetrovsk vilayətinə, Donetsk vilayətinə, Zaporojye vilayətinə, Xerson vilayətində müşahidə olunub. Daha çox zərər Dnepropetrovsk vilayətində olub. Dnepropetrovsk vilayətinin Dnepr şəhərinin özü də daxil olmaqla Snelnikov və Pavlograd şəhərlərində enerji infrastrukturuna endirilən zərbələr nəticəsində bu Ukrayna hava hücumundan müdafiə sistemi tərəfindən qarşısı alınsa da onların qalıqları ciddi dağıntılara səbəb olub. Pavlograd və Snelnikov, o cümlədən Dnepr şəhərlərində dağıntılar var, evlər dağılıb. Hazırki məlumata qədər görə 7 nəfər ölüb, 20-yə nə qədər insan yaralanıb oldu. Orada mülki şəxslər arasında onlardan biri 8 yaşlı, az yaşlı qızdır. Xarkov vilayətində, Zaporojye vilayətində də dağıntılar var. Ümumilikdə bu gecə səhərə qədər, hazırki saatlara qədər Ukrayna Silahlı Qüvvələrinin baş komandanlığının yaydığı məlumata görə 14 ballistik raket məhv edilib Ukrayna səmasında, hücum olub, onun qarşısı alınıb, bir qırıcı təyyarə zərərsizləşdirilib və 16 İran istehsalı olan Şahid 136 dronları zərərsizləşdirilib. Hazırda da Ukraynanın mərkəzi və şərqi vilayətlərində hava hücumu ilə bağlı hava həyəcan siqnalları davam edir. Donetsk vilayətində Çasovyar şəhəri ətrafında çox qızğın döyüşlər gedir. Bu Avdiyevka və Baxmutdan sonra artıq Donetsk vilayətində strateji olaraq açar rolunu oynayır Çasovyar şəhəri. Çasovyar şəhərinin müdafiəsi demək olar ki, hər gün, hər keçən gün Ukrayna Silahlı Qüvvələri tərəfindən daha çətinliklə, daha ciddiyyətlə qorunmağa çalışılır. Mübariz, yeri gəlmişkən bilirsiniz, Amerika Konqresi hələ ki Ukraynaya gözlənilən yardımı təsdiqləməyib və bununla bağlı qərb mediasında da şərhlər yayılır ki, əgər bu yardım təsdiqlənməsə ilin sonuna qədər Ukraynanın uduzmasından söhbət gedə bilər. Ümumi mənzərə necə görünür bu hadisələrin fonunda? Ümumi mənzərə ondan ibarətdir ki, hazırda Ukraynada ümumiyyətlə cəbhə bölgəsində ciddi silah çatışmazlığı var. Tək bu hücumla bağlı yox, müdafiə sistemində də, müdafiədə də çatışmazlıq var. Xüsusilə patriot sistemlərinin artıq azalmasından sonra və Ukraynanın tərəfdaşlarının patriot sistemini ləngitməsindən ardınca Ukraynanın əsasında Xarkov vilayətində, Çernigov vilayətində, məsələn Çernigov vilayətində 2 gün əvvəl endirilən hava zərbələri patriot sistemlərinin çatışmazlığı üzündən onun qarşısının alınmadığı bildirilir. Çünki ora İskəndər tipli raket zərbələri endirildi ki, onun da qarşısı yalnız bu tipli müdafiə sistemi tərəfindən qarşısı alına bilər ki,
o da artıq Ukraynada demək olar ki, yox dərəcəsinə çatıb. Bu silah çatışmazlığı fonunda cəbhədə vəziyyət gərginliyi, bu insanlar arasında da bu gərginlik hiss olunur. Nəzər alsaq ki, 2 ildən çoxdur müharibə davam edir və kifayət qədər insanlar həlak olub. Elə bir ailə yoxdur ki, orada o ailənin üzvü və yaxud da o ailəyə yaxın insan həlak olmasın. Bunun fonunda, silah çatışmazlığı fonunda ciddi gərginlik müşahidə olunur. Aydın Mübariz, təşəkkür edirik bu informasiyalar üçün. Çox sağ olun, qoruyun özünüzü. Əziz tamaşaçılar, Şərqi Avropa Bürosu üzrə müxbirimiz Mübariz Aslanov idi. Bir daha təşəkkürlərimizi bildiririk. Az sonra ölkə gündəmindən xəbər verəcəm sizə və öz başına vitamin qəbulu öldürə bilərmi? Bu məsələni araşdırmışıq. Çox vaxt vitaminlərin reseptsiz satılması onları elə reseptsiz həkim məsləhəti olmadan əldə etməmizə gətirib çıxarır. Bunun ziyanlarını araşdırmışıq. 90-adək məktəbin direktoru nəyə görə cəzalandırıldı və birinci sinifə qəbul tarixləri də açıqlanıb. Az sonra xəbərimiz olacaq. Təklifim bundan ibarətdir ki, Şərq qəzetinin əsas başlıqlarına nəzər salaq görək. Gündəlik qəzetlərimiz nədən yazır? Şərq qəzetinin ilk başlığı: heç kəs 2025-ci ili gözləmədi. Başlıqlı bir xəbərdir. Rusiyalı ekspert deyir ki, sülh məramlarının çıxarılması Qarabağ məsələsinin bir dəfəlik bağlandığı tarixdir. Çox maraqlı və çox böyük bir açıqlamadır. Digər bir xəbərə keçdiyizə isə Guterres deyir ki, yaxın şərqdə geniş miqyaslı münaqişə təhlükəsi mövcuddur. Və təbii ki, bu İsrail-İran münaqişəsi fonunda da baş verə bilər. Yaxın şərq deyir, bıçağın üstündədir. Son günlər sözdə və əməldə təhlükəli eskalasiya müşahidə olunur. Bir səhv hesablama hamı üçün dağıdıcı olacaq geniş miqyaslı regional münaqişəyə səbəb ola bilər, deyir. Əziz tamaşaçılar, Ağdamdakı Türkiyə-Rusiya birgə monitoring mərkəzinin fəaliyyəti dayandırılır. Bunun üzərində də iş aparılır. 2021-ci il yanvarın 30-unda Ağdamda yaradılan Türkiyə-Rusiya birgə monitoring mərkəzi öz fəaliyyətini dayandırır. Deməli, Zeki Aktürk'ün sözlərinə görə mərkəzin fəaliyyətinin dayandırılması istiqamətində Azərbaycan və Rusiya ilə koordinasiyalı qaydada iş aparılır. Nəzərinizdə qalsın. Bugün müzakirəyə çıxarılacaq Azərbaycanla Türkiyə arasında gəlirlərə görə 2 qat vergi tutma ləğv edilir və bu da Azərbaycan-Türkiyə iqtisadi əlaqələrinin daha yeni bir mərhələyə addımlamasının bariz nümunəsidir, əziz tamaşaçılar. 525-ci qəzetin başlıqlarına gəldikdə isə yenə də siyasi başlıqlar ön plandadır. 5 aprel görüşünün pərdə arxası detalların barədə səhifə 4-də yazılıb, görüşün Cənubi Qafqazda Azərbaycana və əməkdaşlığa qarşı olduğu bir daha təsdiqlənmiş nüansda, əziz tamaşaçılar. Türkiyə-Azərbaycan Universitetində 3 məşhur təhsil müəssisəsinin pedaqoji heyəti çalışacaq və bu da təbii ki, Türkiyə və Azərbaycanın və desə artıq təhsil sahəsindəki növbəti bir əməkdaşlığı görünən odur ki, yaxın tarixdə, yaxın günlərdə bu istiqamətdə daha da yeni və daha da böyük addımlar atılacaq. Bu da bizi daha da sevindirən məqamlardandır. Sülh məramlarının Azərbaycanı tərk etməsi məsələsi növbəti bir başlıqdır. Bu məsələ hələ çox müzakirə olunacaq, çox baxılacaq, amma əslində çox müzakirə olmasına baxmayaraq, əslində bir dövrün bağlandığının, bir qayda olaraq bağlandığının əslində xəbəridir bu xəbər. Belə əziz tamaşaçılar, qəzetlərimizin də gündəmlərinin başlığına az çox nəzər salmış olduq. Dünyanın digər nöqtələrində nələr baş verir? Sürətli və qısa şəkildə izləyək. Davamında isə ölkə gündəmi ilə yenidən studiyamızda olacaq. Buyurun. Türkiyənin Tokat vilayətində 5.6 bal gücündə zəlzələ baş verib. Yeraltı təkanlar nəticəsində bir sıra binalara ciddi ziyan dəyib. Bu barədə Türkiyənin Səhiyyə naziri Fahrettin Koca bildirib. Onun sözlərinə görə Tokatda bir ev və 2 məscidin minarəsi dağılıb. Bundan başqa zəlzələnin təsiri ilə Yozqat şəhərində 3 evə ciddi zərər dəyib. Həmçinin Tokatda təbii fəlakət zamanı bir nəfər xəsarət alıb. Hadisə yerində xilas edicilər və təcili tibbi yardım briqadaları işləyir. Bölgədə tədrisə bir günlük ara verilib. Amerika Birləşmiş Ştatları və İsrail rəsmiləri İranın zərbəsi və Yəhudi dövlətinin Qəzza zolağının cənubundakı Fələstinin Rəfah şəhərində planlaşdırdığı quru əməliyyatı ilə bağlı məsləhətləşmələr aparıblar. Bu barədə Ağ Evin mətbuat xidməti məlumat yayıb. Sənəddə qeyd olunur ki, məsləhətləşmələrdə Amerika Birləşmiş Ştatları prezidentinin milli təhlükəsizlik üzrə köməkçisi Jack Sullivan və İsrailin strateji planlaşdırma naziri John Dermer, eləcə də ölkənin Milli Təhlükəsizlik Şurasının rəhbəri Çahi Xanegbi iştirak edib. İranda məcburi hicab qaydalarının sərtləşdirildiyi və repressiv əxlaq polisinin qadınlara qarşı zorakılığının artdığı bir vaxtda geyim satışı sayəsində fəaliyyət göstərən bir sıra internet saytları və mağazaların səhifələri bağlanıb. Bu barədə Azad İran Telegram kanalı xəbər yayıb. Məlumata görə sahibkarlara heç bir xəbərdarlıq edilmədən geyim saytları və səhifələr hökumət tərəfindən bloklanıb. Hökumətin bu addımının məcburi hicab qaydalarının icrası planının tərkib hissəsi olduğu bildirilib.
günəş yer üçün maqnit qasırğası hazırlayır. Bu barədə Phobos Hava Mərkəzinin mütəxəssisləri xəbərdarlıq ediblər. Yerin orbiti yaxınlığında rentgen şüalarının aktivliyi 5 dəfə çoxalıb. Bu, ilin əvvəlindən bu yana maksimumdur. Böyük ehtimal ki, bütün bunlar həftə sonuna qədər ən yüksək dərəcəli maqnit qasırğasının yayılmasına səbəb olacaq. Ən təhlükəli günlər aprelin 19-u və 20-sidir. Günəşin mənfi təsirləri gələn həftənin ortalarına qədər hiss olunacaq. Xanımlar, beylər, bir daha sabahınız xeyir, gününüz uğurlu olsun. Salam Baku davam edir, sıra ölkə gündəmindədir. Bir neçə gün əvvəl Kür çayının Ağcabədi rayonu Nəcəfqulubəyli kəndindən keçən hissəsində batan Zərdabın Qoruqbağı kənd sakini Vaqif Süleymanovun meydi tapılıb. Onun meydi batdığı yerdən təqribən 7-8 kilometr aralıda çayın Zərdabın Pərvanlı kəndindən keçən hissəsində tapılıb. Amma atası ilə birlikdə batan 6 yaşlı Səma Süleymanlının axtarışları hələ də davam edir. Vaqif Süleymanovun meydi sudan çıxarılıb və aidiyyatı üzrə təhvil verilib. Xatırladım ki, hadisə aprelin 12-sində olub. Vaqif Süleymanov ailəsi ilə birlikdə Kür çayının kənarına istirahətə gəlib. Bu zaman onun 6 yaşlı qızı Səma Süleymanlı sürüşərək çaya düşüb. O qızını xilas etmək üçün onun ardınca suya tullanıb, nəticədə ata və qızı suda boğulub. Faktla bağlı araşdırma aparılır. Allah rəhmət eləsin, həqiqətən də böyük bir ailə faciəsidir. İndi, az öncə anonsunu verdiyim xəbərlərdən biri, vitamin qəbul etməkdə pis nə var ki? Bunun nə ziyanı ola bilər? Çoxu belə düşündüyü üçün həkim məsləhəti olmadan müxtəlif vitaminlər və qida əlavələri qəbul edir. Bundan da sağlamlığının qeydinə qaldığını düşünürlər. Sorğumuz var, gəlin baxaq, bu vaxt ərzində əgər bizi sosial şəbəkələrdən izləyirsinizsə, siz də şərh hissəsində qeyd edin. Həkim məsləhəti olmadan vitaminlər qəbul edirsinizmi və bunun ziyanları barədə bilirsinizmi? Buyurun, baxaq. Vitamini həkim məsləhəti ilə qəbul edirsiniz, yoxsa öz başına? Demək olar ki, çox vaxt özüm. Öz başıma çox vaxtı içirəm. D vitaminləri, C vitaminləri, ən çox soyuq dəymə olanda, öksürmə, qrip olandan çox belə vitaminləri qəbul edirəm. Ola bilirmi ki, özünüz fikirləşirsiniz ki, həkimlər məsləhət almadan uşağa vitamin verir? Bəli. Elə olur. Çünki özüm üzrə dəqiq bilirəm ki, nə vaxtı, nə vitaminlər verə bilərəm də. Evdə də yəni ki, evladlarıma da yəni ki, öz məsləhətimlə yəni ki, ona uyğun evladlarıma da vitamini qəbul etdirir yəni ki. Bir də həkim məsləhətinə ehtiyac qalmır. Bədən qüvvətləndirici vitaminlər olur ki, tək həkimin məsləhəti ilə yox, özüm də belə alıb, yəni qəbul edirəm. İndi həkimlərsə vitamin və yaxud mikroelementlərin qanda miqdarının yoxlanılmadan özbaşına qəbul edilməsinin ciddi fəsadlarının olduğunu deyir. Valideynlərin uşaqların immun sistemini gücləndirmək məqsədi ilə özbaşına tez-tez C vitaminini verməsi də yanlış imiş səndimə. İzləyək. Baş gicəllənmə, diareya, görmə zəifliyi, yaddaşın zəifləməsi, qarın nahiyəsində ağrılar, güc olma, bir çox dəri xəstəliklərinin, allergik xəstəliklərin, mədə-bağırsaq sistemində əmələ gələn bir çox pozuntuların yaranmasına səbəb ola bilən hallar ortaya çıxa bilir. İstənilən bir vitaminin uzun müddət qəbul olunması hipervitaminoza, onun qanda miqdarını kəskin artmasına səbəb ola bilir. Bu amil isə öz növbəsində anafilaktik şok, anafilaksiya reaksiyaları və ölümlə nəticələnən hallar yarada bilir. İshala səbəb olur, ürək əlləsinin fəaliyyətini pozur, xroniki böyrək xəstəliyi yaranmasına və orqanizmdə böyrək və öd yollarında kristalların toplanmasına səbəb olan ciddi fəsadlar kimi ortaya çıxan əlamətlər göstərir. Odur ki, tamaşaçılar vitamin və qida əlavələri həkim nəzarəti ilə qəbul edilməlidir. Araşdırmalara görə son dövrlərdə xüsusən D vitamini, kalsium və maqneziuma ehtiyac artır. Vitaminlərin bədəndə miqdarı isə ildə 2 dəfə yaz və payızda yoxlanılmalıdır. İndi, vaxtı ilə Bakı milyonçularından olmuş Şəmsi Əsədullayevin tikdirdiyi binadakı mənzil satışa çıxarılıb. Araşdırmalarımızla məlum olur ki, Google, Lev Tolstoy və Həzi Aslanov küçələrinin kəsişməsində yerləşən evdə sonradan Neft Qurban kimi tanınan Ağa Qurban Əliyev və oğlu Yalçın Əliyev yaşayıb. Bir neçə ay əvvəl həmin mənzildə Yalçın Əliyevin cəsədi aşkarlandı. Mənzildə ondan başqa kimsə yaşamadığından, məşhur neftçinin oğlunun ölümündən də ilk günlər heç kəs xəbər tutmayıb.
Yalnız onun vefatından 7 ay sonra mərhumun cəsədi dövlət strukturlarının əməkdaşları tərəfindən aşkarlanaraq dəfn edilib. Hazırda mənzil satışa çıxarılıb. Əmlak saytlarından birində yerləşdirilən elanda 200 kvadrat metr sahəsi olan sözügedən mənzilin 1 milyon 200 min manata satıldığı, real müştəriyə endirim olunacağı qeyd edilib. Paytaxtda isə tarixi binalarla yanaşı, yeni tikilən binalarda da qiyməti milyonlarla olan mənzillərə rast gəlmək mümkündür. İndi, daşınmaz əmlak üzrə ekspert Elnur Fərzəliyev deyir ki, mənzillərin qiyməti yerləşdiyi ərazidən çox, onu inşa edən tikinti şirkətinin nüfuzundan asılı ola bilir. Gəlin baxaq. Bir çox ərazilər var ki, müxtəlif çox mənzilli yaşayış binaları inşa olunub. Həmin ərazilərdə 1 kvadrat metri 3000-2500 manat olsa da, hətta digər binalar var ki, o binalarda 1 kvadrat metri təqribi 4500 manat arası dəyişir. Bahalı binaların müxtəlif alıcıları var və bahalı binalarda tələbat daimi çox olsa da, həmin binalarda satışlar təsadüfi hallarda əmlak bazarında görsənə bilir. Həmsinin paytaxt ərazisində bahalı həyət evləri, Bakının daha çox Nərmanov rayonunda yerləşir ki, həmin ərazilərdə də ortalama fərdi yaşayış evi üçün yararlı torpaq sahəsinin bir sotu, təqribiyyən 100 kvadrat metri 100 min manatdan başlayaraq 300 min manat arası dəyişə bilir. Və həmin ərazilərdə inşa olmuş villaların satış qiymətləri ortalama 1 milyon manatdan başlayaraq təqribi 4-5 milyon manat arası dəyişə bilir. Əmlakçıların sözlərinə görə paytaxtda ən bahalı mənzilin 1 kvadrat metrinin qiyməti 8 min manatdır. Köhnə binalarda satışa çıxarılan mənzillərin qiyməti 3-4 milyon manata qədər yüksələ bilir. Lakin vasitəçilər deyirlər ki, bu qiymətə köhnə tikililərdə mənzil almaq çox az hallarda ola bilər. Bax belə əziz tamaşaçılar, bu günlük və bu həftəlik bizə ayrılan vaxt bu qədər idi. Bacardığımız və bu saata olan əsas xəbərləri təqdim etməyə çalışdıq. Gün ərzində hadisələrin davamı Baku News-da təqdim olunmağa davam edir. Həftə sonunda da Baku TV-nin xəbər xidməti sizin qarşınızda, sizin xidmətinizdədir. Ona görə də gözünüz və diqqətiniz Baku TV-də olsun ki, ən son informasiyalardan hali olasınız. Mən İslam Qədirli. Növbəti həftə yenə də eyni saatda, eyni məkanda görüşənədək. Sağ olun, xəbərdən qalın.